Japonya'da karantina alınan kruiz gemisi Diamond Princess'in kayıtlarında sernişinlerin nakliyat vasıtasını tercih etmesinden 2 hafta sonra koronavirüsün izlerine rast gelinip. Haber Global'ın məlumatına göre ABŞ Xəstəliklərə Nəzarət ve Müdafiye Mərkəzindən bu barədə açıklama verilib. Bildirilir ki, izlərə yoluxma əlaməti olan xəstələrin otaqları boşaldıqdan 17 gün sonra rast gəlinib. Beləliklə, araşdırmacıları da təəccübləndirən nəticələrə görə koronavirus SET üzərində 2 həftədən artıq qala bilərmiş. Bununla belə, həmin koronavirus izlərinin hər hansı bir infeksiyaya səbəb olub-olmadığını söyləmək mümkün deyil. Bundan əvvəl aparılan araşdırma zamanı virusun plastik və ya soyuducu kimi paslanmaz polad sətlərdə 3 günə qədər yaşaya bildiyi, ancaq zamanla zərər vermə səviyyəsinin aşağı düşdüyü məlum olmuşdu.